Zəncəfirin faydasız saymaqla bitməz iltihabları azaldı, arıqladı, immun sistemini gücləndirir, virus, göbələk və mikrob əleyhinə təsir edir. Həmçinin zəncəfil ürək-damar sistemi üçün də çox faydalıdır. Taqlamolun az xəbər verir ki, Rusiyalı həkim-fitoterapevt Lidiya Bazlova Küfrüya müsahibədə damarların sağlamlığını yaxşılaşdıran resept təqdim edib. Bu qarışıq damarları təmizləyir, damarlarda iltihabları azaldı. Tərkib 240 zəncəfil, 2 iri limon, 140 təbii bal hazırlanması. Zəncəfili təmizləyin, limonu yaxşı yuyun. Zəncəfili və limonu blenderdən keçirin, bal əlavə edin, yaxşı qarışdırın. Bir həftə soyuducuda saxlayın. Bir həftədən sonra qarışığı qəbul etmək olar. Bir qarışığı bir stəkan suda həll edin və səhər yeməkdən əvvəl için. Bu qarışıq həmçinin mübadilə proseslərini yaxşılaşdırır, arıqlamağa yardım edir.